şartlı formatlamanın 3-cü hissəsinə, databar hissəsinə keçəcəm. Databar hissəsi şartlı formatlamada vizual effektlər vermək üçün istifadə olunur. Yəni, baxın, F sütunu seçirəm, şartlı formatlama hissəsinə daxil olub, databar menüsünü seçdim. Baxın, belə bir vizual effekt yaradır. Və bu vizual effektlə asanlıqla hansı rəqəmin daha böyük, hansı rəqəmin isə kiçik rəqəm olduğunu birbaşa olaraq istifadəçilər görə bilər. Bu effektlərin fərqli rəngləri vermək olar. Baxın, həmin rənglər burada tənzimlənmişdir. Belə deyək, asan bir məsələdir. Asanlıqla tətbiq edəcəyinizə inandım. Bu tətbiq elədiyim rulu silirəm. Clear rules, selected rules. Və növbəti menüyə keçirəm. Növbəti icon set menüsüdür. Icon set menüsü hansı mənanı ifadə edir ona baxaq. Baxın, üzr istəyirəm, color square isə izah edin birinci. Baxın, belə bir seçim ola bilər. Mən müəyyən edə bilərəm ki, maaşları yüksək olanlar yaxşı rəngə doğru rəngləsin. Aşağı isə getdikcə qırmızı rəngdə olsun. Baxın, məsələn, belə bir seçim vermək istəyirəm. Baxın, yuxarı hissəsi yaşıl, orta sarı, aşağı doğru getdikcə isə qırmızıya doğru xanalar rənglənmiş olacaq. Həqiqətən də gəlib 800 diqqət eləsə yaşıl rəngin çalarındadır, amma 396, 311 isə qırmızıya yaxın olan bir rənglərdir. Beləliklə də biz birbaşa olaraq başa düşə bilərik ki, hansı rəqəm daha böyük, hansı rəqəm isə daha kiçikdir. Eyni xüsusiyyətləri, baxın, fərqli rənglərlə eləmək istəsək, baxın, burada seçimlər verilib və öz prinsiplərinizi uyğunlaşdıra bilərsiniz. Növbəti izah edəcəyim menü isə Icon Set menüsüdür. Icon Set rənglərdən fərqli olaraq müxtəlif iconlar, işarələr toplusu ilə, baxın, vizual olaraq bu şəkildə olan görünüşdə iconlar müəyyən eləməyə bizə imkan verir. Deyək ki, ən yüksək olanlar, baxın, tam, ən aşağı olan isə boş bir qrafik şəkildə istifadə oluna bilər. Və yaxud da ki, icon setdə yuxarıya doğru qalxdı yaşıl icon, orta sarı icon, aşağı getdiksə isə qırmızı icon müəyyən edə bilərsiniz. Beləliklə, şərtli formatlamanın növbəti 3 alətini Database, Color Scales, Icon Set hissəsini izah elədim. Növbəti dəstə isə New Rule hissəsini izah edəcəm, hansı ki, yuxarıda izah elədiklərimin tərkib hissəsi burada formalaşmışdır. Hər birinizə uğurlar arzulayıram.